Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyindəki DOST Agentliyi Könüllü DOST proqramı çərçivəsində Azərbaycanda ilk olacaq daha bir layihə həyata keçirir. Agentlik tezliklə onlayn könüllü proqramını reallaşdıracaq. Evdə və yaxud istənilən başqa məkanda olaraq da DOST Agentliyinin könüllüsü kimi fəaliyyət göstərmək mümkün olacaq. Proqramın əsas məqsədi, iki əsas məqsədi var. Həm əlilliyi olan şəxslər artıq evdən çıxmadan da könüllü kimi faydalı işlər görə biləcəklər. Bundan əlavə də peşəkar insanlar da, müxtəlif dövlət orqanlarında və yaxud da özəl şirkətlərdə çalışan peşəkar şəxslər də artıq ofisdən çıxmadan belə hansısa könüllü fəaliyyətində yerinə yetirə biləcəklər. Proqramın həyata keçirilməsinə yaxın vaxtlarda başlanılacaq. Onlayn könüllülər təhsil, təlim və digər sahələr üzrə verilən tapşırıqları onlayn qaydada yerinə yetirəcəklər. İlkin plan olaraq təhsil, tədqiqatlar sahəsidir, təlimlər sahəsidir, konsaltinq sahəsidir, təcrübəli şəxslər öz təcrübələrini, öz sahələri üzrə, peşəsi üzrə təcrübələrini daha təcrübəsiz şəxslərlə bölüşəcəklər və bundan əlavə də PR sahəsində də onlar gələcəkdə DOST Agentliyin gördüyü işlər barəsində də cəmiyyətə məlumatlar çatdıracaqlar və sistem barədə məlumat verə bilərəm ki, müəyyən bir platforma olacaq və platformada həmin tapşırıqlar yerləşdiriləcək və bu tapşırıqları yerinə yetirmək üçün həmin onlayn könüllülər müraciət edəcəklər. Proqram əlilliyi olan şəxslərin sosial inteqrasiyası baxımından uyğunluq təşkil edir. Onların evdən çıxmadan könüllü kimi fəaliyyət göstərmələri üçün yaxşı imkan yaradır. Agentlik təqaüdə çıxmış şəxslər üçün gümüş dost və gənclər üçün gənc dost könüllülər proqramlarını da həyata keçirir. Dost mərkəzlərində bir pəncərə prinsipi əsasında gün ərzində orta hesablı 400 vətəndaşa 126 növ xidmət göstərilir. Fərəz Sabirqızı, Nara Əliyeva, Əli Surxayoğlu, SVC.